D'ailleurs, je vois le même chien. Sarah, dünya etesden geldim. Şükür. Hayat devam ediyor. Elim ayağım yerindedir. Bura hastahanadır. Neçə gündür buradayım görəsən. Bəs bizimkilər hanı? Axmaqlıq elədim. Gərək əvvəldən bu evlənmək məsələsini açmayaydım. Nə vacib idi ki? Qız yoxdur bəyəm. De, Əminə. Oyanmışsınız? Oyanmışam. Bilmirəm. Oyanmışsınız? Gərək bu xanım qız mənə oyanmışsınız deməyəydi. Dirilmişsiniz deyəydi. Əziyyət çəkib gəlirdiniz. Nə əziyyətdir? Qonşu yılda baş çəkməyə gəlmişik. Nə oldu ya, babişə? Necə oldu bu hadisə? Hamımız şoka saldım. Tərpənmək olmaz axı sənə. Belə gözəl qızların qarşısında uzanmaq ayıb olar. Demək ki, bir şeyim yoxdur. 2-3 günə çıxıram. Hamında yüz-düz. Yenə şükür ki, sağ-salamatçılıqdır. Əminə, suyu verdim. Təsadüfən arxeoloq deyil. Arxeoloq, arxeoloq. Haradan olur, hələ 11-də oxuyur. Nə bilən, valla. Nə vaxt baxıram, elə baş aşağıdır. Gözü yerdədir. Bu, ya faydalı qazıntı axtarır, ya da xəzinə. Başa səbəb mənəm də bunlar. Thank you.
Hamit. Ya ya dayı. Başan. Ay Hamit. Allah'a şükür. Şükür olsun ki yaran çok değerli olmayıp. Ha. Şükür olsun. Eledir. Bıraktım getirip. Yaxşı, indi necə istəyirsən özünü? Şükür, yaxşıyam. Hələy. Bizə belə harası hazırlaşırsan, gedmək istəyirsən, hə? Dedim, biraz gəzim ki, sabah çıxa biləm. Yox, mənə elə gəlir ki, sabah sən çıxmağın hələ tezdir. Hələ bir həkimlə məsələdəşə görək ki, ya, nə var, nə yox. Yox, belə olmaz mı? Gedək, gedək, gedək. Əş, boş şey damsı. Ürəyim partlayır, belə yerlər mənlik deyil. Əmit, əmit. Mən səninlə danışmaq istəyirəm. Dur, Yahya bə. Özün bilirsən ki, mən səninlə neçə vaxtdır ki, dostum. Bir-birini tanıyırıq. Elə sən də, gündüz də, Orxan özü də, mənim gözümün qabağında böyümüşsünüz. Bu aramızda olan soyuqluq düşmənçini çevrilsə də gec də önəmiydi. Sən mən deyənə qulaq as. O qızı al. Axsaqqal, bu vaxta kimi sənin bir sözümü iki eləməmiş. Amma xahiş edirəm, bu məsələyə sən qarışma.